Salam dəyərli həmyerlilərimiz, hal-hazırda biz Poti şəhərindəyik. Gürcüstanın ən ucuz maşın satılan yerində. Buradan kəndçilərimizi də salamlayırıq, Saraçlılara eşq olsun. Kimin ehtiyacı var gəlib bu şəhərdən, Poti şəhərindən ucuz maşın ala bilər. İstədiyiniz qiymətə, ən münasib qiymətə burada ucuz-ucuz maşınlar satılır. Hər cürə, hər markada maşınlar var. Hal-hazırda biz Poti şəhərinin mərkəzindəyik. Çalışırıq ki, terminalı da çəkib sizə göstərdək yaxından. Hara maşınlar gətirilir, harada düşülür, harada satılır. Hamısını İmkan dairəsində sizlərə təqdim edəcəyik. Bu da Poti bazarın qabağı, centri, heykəlin yanı.